Azərbaycan Naxçıvana təhlükəsiz və maneəsiz dəhlizin yaradılmasını tələb etməkdə tamamilə haqlıdır. Çünki bu dəhliz Azərbaycandan Azərbaycana olacaq. Ermənistanın başqa seçimi yoxdur. Əks halda Ermənistan özü dalanda qalacaq. Bu fikirdə olan Rusiyalı siyasi ekspertlər hesab edirlər ki, Ermənistan 10 noyabr bəyanatını imzalamaqla Zəngəzur dəhlizinin açılması öhdəliyini öz üzərinə götürüb. Mövzunu Rusiyadakı müxbirimiz Fərid Əkbərov davam etdirir. Ermənistan 10 noyabr 2020-ci il üç tərəfli bəyanatının Azərbaycanın qərb rayonları ilə Naxçıvanı əlaqələndirəcək dəhlizin yaradılması ilə bağlı müddəasını pozur. Üzərinə götürdüyü öhdəliyi yerinə yetirmir, verdiyi sözə əməl etmir. Rusiyalı ekspertlər hesab edirlər ki, Azərbaycandan Naxçıvana Zəngəzur vasitəsilə gömrük yoxlanışı olmadan təhlükəsiz və maneəsiz dəhlizin yaradılmasını tələb etmək Azərbaycanın tam haqqıdır. Bu dəhliz Azərbaycandan Azərbaycana olacaq və Azərbaycan vətəndaşları və məhsulları bu dəhlizdən xarici ölkənin gömrük yoxlanışı olmadan keçməlidir. Bu tamamilə normal təcrübədir. Belə yel çəkən dəhlizlər dünyada bir çox ölkələr arasında mövcuddur. Ukrayna münaqişəsinə qədər Kaliningrad vilayəti ilə Rusiya arasında belə dəhliz mövcud idi. NATO və Avropa İttifaqı ölkəsi olan Litva ərazisindən Rusiya vətəndaşları və yükləri gömrük rəsmiləşdirilməsi olmadan keçərək Kaliningrada gedirdilər. Ona görə də hesab edirəm ki, bu Azərbaycanın prinsipal mövqeyidir və əminəm ki, bu mövqeyə dünya ölkələrinin əksəriyyəti anlayışla yanaşır. Hesab edirəm ki, Bakı Azərbaycandan Azərbaycana yoxlanışsız nəqliyyat dəhlizinin yaradılmasında tam haqlıdır. Üstəlik Ermənistan 2020-ci ilin 10 noyabrında üç tərəfli razılaşmanı imzalayaraq bu dəhlizin yaradılması ilə bağlı üzərinə öhdəlik götürüb. Lakin erməni siyasətini yaxşı bilən Rusiya və Azərbaycanda İrəvanın bu addımı təşkil doğurmur. Düşünürəm ki, həm Moskva, həm də Bakı əvvəlcədən bu cür olacağını güman edirdilər. Lakin bütün hallarda Ermənistanın başqa seçimi yoxdur. Əks təqdirdə Ermənistan dalanda qalacaq. Azərbaycan bütün hallarda Zəngəzur dəhlizinin açılmasına nail olacaq. Ekspertlərin fikrincə, rəsmi İrəvanın Zəngəzur dəhlizinin təhlükəsliyinin Rusiya sərhədçiləri tərəfindən təmin olunmasını istəməməsi gülüncdür və bu Ermənistanın Rusiyadan qopmaq siyasətinin tərkib hissəsidir. Çox güman ki, İrəvan həmin ərazidə Rusiyanın düşmənləri olan Fransa, Avropa İttifaqı və ya NATO-nun sərhədçilərinin dayanmasını arzulur. Bu, əlbəttə ki, üç tərəfli bəyanatın kobud şəkildə pozulması deməkdir. Həm də Ermənistan qorxur ki, Zəngəzur dəhlizinin eksterritorial statusu yekunda Zəngəzur ərazisinin itirilməsi ilə nəticələnəcək. Çünki əvvəllər bu ərazi Azərbaycanın olub. Ermənistanın Zəngəzur dəhlizini Rusiya sərhədçi mühafizə etməsini istəməməsi Fransanın arzusudur. Rusiya Ermənistanın bütün sərhədlərini, təhlükəsizliyini mühafizə edir. Bu, hər şeydən əvvəl siyasi oyundur. Rusiya ümid edir ki, Ermənistana bu məsələnin həllində güc tətbiqi və ya iqtisadi təzyiq göstərməyə ehtiyac olmayacaq. Lakin Ermənistanın Cənubi Qafqazda sülh nizamlanmasına qarşı çıxacağından təəccüblənmərəm. Bu zaman Ermənistanla ciddi məşğul olmaq lazım gələcək. Mən hər zaman deyirəm ki, əgər bu belə davam etsə, Ermənistan dövlət kimi mövcudluğunu tam şəkildə itirəcək. Rusiyada hesab edirlər ki, Ermənistanın Zəngəzur dəhlizinə qarşı çıxmaq siyasəti bir neçə 10 illiklər ərzində Qarabağla bağlı yürütdüyü strategiyanın davamıdır. 10 illiklər ərzində Ermənistan düşünürdü ki, Qarabağa görə Rusiya, indi isə Zəngəzura görə Qərb Azərbaycanla münaqişəyə girəcək, erməni problemini erməni maraqları çərçivəsində həll edəcək. Ona görə də İrəvanın bu strategiyası da Qarabağ strategiyası kimi uğursuzluğa məhkumdur. Fərid Əkbərov, İTV Xəbər, Moskva.